Təsəvvür eləyin ki, o ölülərin içərisində adama ən ağırlığı gələn o idi ki, elələri vaxtı axı evlənməmişdi, ailə qura bilməmişdi, toy görməmişdi. Ona görə o meyitlərin, tabutların yanında əlində xonçalı gələn insanlar var idi, təsəvvür eləyin ki. Əslində, doğrudan da dəhşətdir və mən sizi başa düşürəm. Bu, bütün Azərbaycan xalqının yaşadığı bir dəhşətdir. Və bunun fərqi yoxdur. Sənin ailəndə olmaya bilər, sənin yaxının olmaya bilər, sənin qohumun olmaya bilər. Amma hamısı bir xalqın nümayəndəsidir. Və siz bu hadisələrin canlı şahidi kimi mən başa düşürəm sizi və hamını da başa düşürəm. Doğrudan da çox çətindir.